Credo Baby, xoşbəxt anaların seçim. Gəldi Tağı müəllim. Bəli. Eşitdim dalımca danışırlar. Nə məsələdir? Nə məsələdir? Kim danışıb, qoy danışsın. Buyur var müəllim. Danışsın deyəndə ki, Nə? sənin çəkildiyin materiala baxdıq. Qardaş, mən bir qənaətə gəldim ki, sənə Səndən aktyor olmaz, Yox, yox, səhv eləyirsən. Sənə çatan aktyor yoxdur. Ya bəs bu ardınca danışmışsa ondan danışır. Yox, elə sənə söz çatan aktyor dediniz. yoxdur da. Makyajın da çox gözəl idi. Bu gözünün ətrafında elə gözəl Mən makyaj. başa düşəmirəm. Burada göz səpki vardı, onu təmizləyib. Başqa nə vardı, nə görmüşsünüz? Necə? Göy ki, burada səpki, nə bilim, nəsə vardı, onu örtmək istəyir. Siz nə danışırsınız orada, nə? Belə. Siz nə? Bir dəqiqə. Ay kişilər, buna bir rol verin, qutarsın, geçsinlər. Bu biz bezdiyi, baxın da bu tərk edib gedir. Heç elə söz dediniz. Belə olmaz. Yoxdur orada bir ağsaqqal rolu, bir 90 yaşında kişi rolu, nə bilim, belə deyil. Niyə başa düşmədim? Vahid müəllim, niyə 90 yaşında kişini, niyə qocaqdınız ki? O cavan oğlanı, 25 yaşında oğlan elə oynayar ki, 25 yaşında oğlan Gəlin mərcə, su tökməyə gəlin dəyməz mərcə. heç. Görə siz 25 deyirsiniz, mən 90 deyirəm. Gəlin mərcə, görə hansını daha yaxşı oynayır. Nədir? Uduzacaqsan Tağı. Görərik. Xahiş edirəm, mən Heç də özünü məndən güclü bilməginən. Mən səndən aktyorluqda qadın. Yox, aktyor söhbəti getmir burada. Nədən danışsın? Nədir? Elə hər nə ürəyindən keçirsə onda da şeydir onadır. Oo. Gəl, qaçışa çıxaq görə kim yarışda qalib gəlir. Böyük danışırsınız, afsa. Asta qaçan namərd. Xəyanətdən sonra verilişdən qaçmağa başlayırım. Bəzərdən. Allah ömür versin hamımıza. Əlbəttə. Əlbəttə zarafat eləyirik, amma dünən darıxdıq Tağı müəllim. Dünən 2 finalla yekunlaşdırdıq. Əlbəttə harda bitirdik? Ən maraqlı o Cəvahir xanım gəldi, oğlunu gördü vəziyyətdə. Onu demirəm, onu da baxdıq, bildik ki, İlyasın vəziyyəti. Mən ona gedirəm ki, vəziyyəti yaxşı deyil, amma İkramın gəlib Yaşarı ki, məhz gəlmirsən, niyə gəlmirsən və hətta bizə dedi ki, hədələdi. Bəli. Biz bugün izlədik onu. Yəni, Turalı mənə təqdim etməsəz, mənə yerini deməsəz Turalın, İkram dedi ki, Yaşara, elə birinci səndən başlayacaq. Amma bir şey deyim, mən bilmirəm, fikir verdin, fikir vermədin. Orada İkram, o nə qədər əsəbi olsa da, o qadının yanında kəlməni işlətmədi. O gözlədi ki, qadın keçsin içəri, ondan sonra o şeyi desin Yaşara. O qədər Yaşar dediniz, gördünüz yazıqın, ayağından vurdu. Baxaq. İkram, gəl gedək harasa, oturaq danışaq. Harasa getməyə ehtiyac yoxdur, mən sözümü deyib gedirəm. Nə vaxta qədər gizlənəcək Tural? Gizlənmir. Mən demişəm ki, bu günlər... Eləyib dalında dursun, ha? Bax, İkram, özün nişanda gördün ki, İlyas diş dayanmırdı. Yaşar. Yaşar müəllim. Mən Tural üçün çox keçdim. Amma bu dəfə keçməyəcəm. Vallahi deyirəm İkram, lazım deyil. İnan ki, bu məsələ uzana gələcək. İndi adı uza düşdü, lazımdır. Mənim qardaşım xəstəxanadadır. Hələ vəziyyəti necədir bilmirəm. İnşallah heç nə olmaz, yaxşı olar. Dediklərim olduğu kimi də Turala denən. Denən ki, İlyasa elədiyinin ən azı 2 qatını onu eləyəcəm. İkram, Mən sözümü dedim. Denən ona məndən əlaqəyə çıxsın. mən səninlə danışıram da. Mənim işim səninlə deyil. Ona nə eləyəcəksənsə də, mən elə. Narahat olma. Gün ərzində qabağıma çıxmasa, birinci səndən başlayacağım. Sonra da Tahirdən. Tahiri qatma. Eşidirsən? Yaşar bir kəlmə işlədir, bir ifadə işlədir. Deyir ki, gəl burada bağlayaq söhbəti, bu iş uzana gedəcək. Zaten uzanırdı. Sizə elə gəlirdi ki, bu iş bağlanıb. Elə də olsaydı, bu iş uzanacaqdı, belə də olsaydı. Lap nişanlansaydı, Tural onu vurmasaydı belə, burada nəsə o deyil, qan çıxmalıydı.
Eləmi? Əlbəttə, mən həmişə yazıda verilişlərdə deyirdim ki, Tural boş dayanmayacaq. Dayanmayacaq. Hə, boş dayanan deyil. Bu o çıxmalıydı da. Burada biz tutaq ki, indi İkram da lap ağını çıxardır da. İndi başa düşdük. İndi güya qadınların yanında o artıq əskik danışmır güya da. İndi danışmadı, başa düşdük. Amma qardaş, sən əgər bununla hesab bağlansa, ha, elə bununla, sən o qardaşın elədiyi o da axmaq hərəkəti bununla bağlasaz, gedin Allah şükür edin. Bununla da bağlanmalıdır əslində. Amma indi bu görək bunun Əslində mən ayağından Pərvanə xanımda orada bir reaksiya gözlədim ki, yəni mənim qızımın başına gətirdiklərindən sonra o cavabını alıbdı. Duran yerdə mənim oğlum gəlib sənin qardaşına bu hadisəni eləməyibdi. Yəni bir balaca bax görürsünüz. Deməməliydi, bəli. Sən bilirsən ki, Tural bunu edə biləcək bir insandır. Mən həmişə deyirəm, sən bilirsən ki, bunun işin adı budur da, satanı şillə vurmaq da, belə deyək. Sən bilirsən ki, bunu eləyə biləcək adam, niyə qızışdırırsan bunu? Düzdür. Hə, Turalın yanında, Tahirin yanında deyə bilərsən, bəlkə də o birisi nədir, Zaurun yanında deyə bilərsən, bəlkə də. Amma bunu da Turalına demək olmaz axı o sözü. Ay qardaş, Səməd Vurğun deyirəm, Gəray bilmir nə yazır. Səməd Vurğunlara gərək. Hə? Bilmir nə yazır. Yəni düşmənçilik törədir. Başa düşürsən? Düşmənçilik törədir. Görürsüz, boşuna Səməd Vurğuna bənzətmir. Siz bilirdiniz Gəray Səməd Vurğunun qohumudur. Biləm ki, bir bölgədəndir də. Yox, eyni rayonda. Yox, onu bilmirdim, amma onu bilirəm ki, Ozanla hamısı bir-birinə qohumdular. Hamısı demək olmaz da. Demək olmaz. Amma hamısı da aynı. Mən o vaxt bilərəm qohumdur ki, Gərayın saçları ağappaq olsun. Çünki Səməd Vurğun da arxaya darıyır demişə saçlarını. İndi bir gözləyək də bir o yaşa çatsın da. Belə deyirəm, o ağappaq saçı bir nəfər yoldaş var. Aramızda adını çəkməyəcəm. Mən də gözləyirəm ki, ondan saçı ağarsın, amma görürəm yox. Görməyəcəksən. Sən elə də yola salacam o tərəfə. Hansı tərəfə? Deyəcəm də buradan çıxandan sonra. Nədir? Bu nə atışma? Bu nə Sən niyə boş deyənə söhbətdir? bilmirsən? Deyəsən, sənin şeyinə də oynadı, mahnını mən çalışıyam. Halvamı nə şey yemək istəyirsən? Allah canını sağlıq olsun, ötürəm səni. Çox mehribanı, çox əksiz dərəcədə. Valla bu kişi kinoya çəkməyənə qədər bu məndən əl çəkən. Xahiş edirəm bunu. Nə bilim, Deməli belə. Paxıllığım tuturdu, başa düşmür. Amma də yox, başa ağır düşürük onu. cinayətkarlarda bir hakim var, ha, onu oxşur elə hakim obrazında çəkmək olardı. Yox. Ha, orada oturardı da o. 90 yaşında hakim olmur axı. Niyə Neçə ki, yaşlılar yaşında var olur da, ki? yəni neçə dənə. Yoxdur. Fakt mənim neçə yaşınız var? Mənim mi? Hə. 47. Dayan. Da yaxşıdır, ağsaqqal da. Başa düşmədim, 70. Tərsinə də 74. Sən ruh yaşımı soruşma. 74-də keçmişəm. Ay Maşallah, Yetmişdir, maşallah. Allah canına sağlıq versin. Amin hamımıza. İkram belə deyək də hədə qorxu gəldi Yaşara. Qapını da qapıya vurdu, çıxdı, getdi. Dedi əvvəl Tural, sonra da Tahir. T hərfi ilə başlamışıq. Keçirik indi İkramın özünə. O gedib ki, gedir xəstəxanaya və biləndə ki, qardaşı iflic olub, bu mənə elə gəldi vəziyyəti daha da gəlizləşdirir, daha da gərginləşdirir. Bir tutalım ki, ovun yerinə məncə 1000 ov edə bilər İkram. Onun beyni çönsə, qırıb çatacaq bu nəsli. Baxaq. Gəldin? Nədir Lalə? Neyin iflicidir? Nə? Hə, İkram. Nədir həkimlər? Tam sağalmaq ehtimalı yoxdur. Necə? Danışığında nöqsan qalacaq. Bir də deyir, zərbə aldığı eyni tərəfdə əli ayağı. Sən nə danışsın lan? Hə, İkram. Öldürəcəm o Gözlə, Nə gözləyim? biraz gözlə. Sonra danışarıq. Həyatda deyir, atalarda gözəl bir söz var, deyir ki,
çölün iti olgunla ailenin böyüyü olma. Yox, amma Böyük burada qardaş kimi böyükdən bilirsən necədir, həm ata əvəzidir, həm Məsuliyyət ana var. əvəzidir, başa düşürsən. Böyük elə ona görə böyük deyirlər də. Amma Ona görə əslində böyük orada deyirlər də. böyüklüyün bir diqqət edin Tağı müəllim. Böyüklüyün funksiyasından çox, bax görürsüz necə güclü tipdir. Amma ana idarə eləyir. Sonra da deyirik ki, yəni ana idarə Elə eləyən ana oğlanlar bizə bədbəxt zəif eləyən olurlar. oğlandır, hə. Amma baxın, bir tərəfdən güclüdür, amma digər tərəfdən isə o idarəçiliyi özünü göstərir. Tamam, düz Yəni deyir. o qədər yəni səliqəli o idarə gedir ki, amma kənardan baxan hər bir qadın deyər ki, hə mənim elə İkram kimi həyat yoldaşım olsun, güclüdür, sözünün arxasında durandır, yəni addımlarında itidir. Elə bir tərbiyə alıb ki, düşüncə. Amma çünki- edir axı, ananın belə deyək də, o Anaya tabe olur. diktatorluğundan Yo, anaya tabi olur. İkram neçə dəfə... Necə deyir, oldu bacının anası deyir, əlinə öldürün onu. Öldürürlə iş Bacının görür. Hə, deyir, əlinə öldürün onu, deyir, bəli, yaxşı. öldürün, Yadınızda dedi, öldürün onu, bəli, deyir, yaxşı. bəli. Pult ananın Bəs mən əlindədir. niyə... Onların Yox, yox, pultu ananın Yox, yox, çox əlindədir. güzel. Pult deməyək ona, orada bir başqa şeydir. Bu anaya həmişə təzim göstərə bilər, amma qıraqda gedib başqa şey də eləyə bilər. Ha, o da var. Sadəcə ana ilə arasındakı o hörmət pərdəsini götürmür. Bildiniz nə demək? Görsən, həmin anda durdu. Durdu, əlinə saxladı. Amma biz bilmirik, bir saatdan sonra ana evinə gedib, bu yana gedəndən sonra gedib təzən Tural tuta Amma bilər. Tarık Təbii fikir ki. verirsənmi mənim qardaşım? Ananın bax o gestapoluğuna görə o da bədbaxtdır. Nə ailəsi var, nə bir şey, heç nə. Avara O sərgə. ananın elədiyi əslində qarşı bir bizim ümumi ana sistemi vardı Azərbaycanda. Nə bilim 10 min anadan biri bəlkə elə ola bilər. Hə. 10 min anadan biri. Yəni bəlkə də 100 Elə min. anaların çoxu bədbəxtçilik gətirir. İndi bax Tağı müəllim, burada sabahki bölümdə biz daha geniş izləyəcəyik. Bax, niyə İkram Yaşarı vurmalıdır? Niyə də, niyə? Tural ölkədən getməyib. Niyə səbirsiz? Qarşıya çıxsın deyə. Qarşı atanın Çünki ayağını- çünki Mən Yaşarı vursa, Tağı Tural bunu eşidib dözməyəcək. Hamid müəllimin ayağından vurmalı. O onun düşüncə tərzidir. O başa düşünür ki, düşürsən? Tural buna dözməyəcək. Ne Yox, edirsən, elə yox, günah o aiddir. hərəkəti eləyəndə sanki bu güya ağlım Təsəlli tapır da. Yox, yox, güya ki mən bu dəqiqə elə qəzəbliyəm ki, ağlım məni idarə eləmir. Bu güya elə hərəkət edir Onda bir İkram. daha izləyək onu. Bugünkü İkramın hərəkəti odur. Ki mənim qəzəbim ağlımdan üstün gəlir. Mən deyəsən Tural gəlsin demişdim axı. Tural yoxdur. Biz gəldik. Mənə Tural lazımdır, siz yox. Ona nə eləyəcəksənsə də mən elə. Mənim sizinlə heç bir işim yoxdur. Mənim məsələm əvvəlcə Turallandır. İstəyərdim ki, birinci o gəlsin. İkram, birinci nədir? Artı varsa. Nə danışırsan özün? Baxın, sizə bir saat vaxt verirəm. Gedin, Turalı gətirin bura. Hə sən deyəsən söz qanmır səni. Deyirəm Tural yoxdur. Nə istəyirsən hə sən? Ağsaqqal səsini aşağı sal, sakit ol. Hə bura bax. Adamın əsəbinlə oynama ha sən. Ya mən görürəm ki, səninlə xoş danışmaq yoxdur. Nə də? Buna bax. Hə, mənim üstümə silah çıxartmışsan. Vuracaqsan məni. Vurmayanda kişini öl. Vur! Necə ki İlyas Turalı qıcıqlandırdı sözləri ilə, burada da Yaşar onu qıcıqlandırdı. Amma Yaşar kişi kimi qıcıqlandırdı. İlyas kimi dodağın altında mızıldanaraq onun Hərənin özünün qıcıqlandırma tərzi var. Bir şeydir də, yəni ki mən oğluma görə bəli o silahın qarşısında da Onu bütün atalar dayanaraq eləyərdi. bəli onu Amma ana da İlyasın eləyərdi. elədiyi Amma var. İlyasın Yaşar. elədiyi İlyasın Bəli. dediyini Turaldan başqa eşidən biri olmadı. Yaşar. Pıçıltı ilə onu necə qıcıqlandırır. Şeyi İkramı qiymətləndirmədi. Yaşar şey elədi, blef elədi ki, atmayacaq. Heç nə eləyə bilmədi. Başa düşürsən? O da götürdü, çıxartdı, rast vurdu. Amma bütün atalar o elə eləyər. Yəni bütün atalar görəndə ki, bu adam bu Bəli. formada Bəli. dirəşir. Ağıllı ata Bəli. sənə qurban.
Bircə şey demə, o dirəşib, dirəşib. Pişimlə şey deyər ki, bir təhli yola ver. Tural da oğullardan deyil, kimisə arxasında gizlənsin, ya nə? Yox, təbii. Bilirsiniz, nə zaman ata pişim edərdi, Vahid müəllim, əgər onların ailəsində, onların qızlarının başına hadisə gəlməsəydi, təbiidir, bəli, insan qarşıya gedər, yəni bir üzrxahlıq edər, yəni deyər, bax, bu belədir də, amma bu situasiyada artıq o yavaş gedə bilməzdir. Sözsüz ki, bəzən hamımızda olur, mən elə gəl ki, hamıda olur, evdə otururuq, deyirik ki, ürəyim sıxıldı, elə bir nəsə olacaq, ürəyim sıxıldı, ya nəsə olur, ruhu duyum, dəhşətli bir şeydir. Bəzən deyirik ki, elə şey yoxdur, amma doğrudan da var. İnsan sıxılır, ev sığışmırsa və hardansa bir pis xəbər eşidirsən. Ruhu duyumdur o da. Bu sabah izləyəcəyik daha geniş, yenə də ikinci bir finala baxacağıq. Turalın evdə otura bilməməsi ki, nəsə baş verir, nəsə baş verir və o qapıdan çıxan anda mələklə rastlaşması, adı kimi elə özü də mələk, bilmirəm, indi onun qoruyucu mələyidir, ya nədirsə, görək nə baş verir. Nə baxırsan? Tahir, papa hara getdi? Estağfurullah. Ay, neçə dəfə deyim? Dedim də, gedim mamanın yanına, müalicə məsələsi ilə maraqlanmağa. Yox, mən bezdim. Hara gelirsən? Yox, mən getdim. Hara gedirsən ha baba? Tural deyən görüm, hara gedirsən? Hara gelirsən də sən? Mən gedim, ürəyim partlayır da mən belə oturam. Baba, otur burada da. Çıxırsan sonra mən də çıxım sənə. Yox, sən qal, mən gedib tez qayıdacam. Hara gedirsən də? Xahiş edirəm də Tahir, yorma da məni, bir dəqiqə Ay, Tural. Baxdı nə olsun ki? Başını saldı aşağı. Yəni Tural, mələk bilirəm yenə nə üçünsə gəlir deməyə ki, nədir, necədir. Artıq biri iflic olub, biri ayağından vurulub, elə bilmirlər. Dədəm də bezib, mən də bezmişəm bu böyük ayaqdakı kimi. Bezdimi? Sıxıldım, belə şey olur. Ay, mən sıxılıram bəzən belə serialların. Nə olacaq? Nə olacaq? Nə olacaq? Mənə olacaq. İçimdə onu yaşayıram deyə ki, indi nə olacaq, indi nə baş verəcək? Sabah səhərə ayıl ki, 329-cu bölümdən nə baş verəcək? Bu da var. İnsanları belə stresdə saxlamayın, Gəray müəllim. Sonra siz ki, mənə gecə zəng eləyəm. Dur, indi zəng eləyərəm. Zəng elə. Mətanət xanım, amma baxın, hər bir xəyanətin sonunda doğrudan da bir kriminal hadisələr baş verir. Ya öyle cütlüklərin özünün arasında, ya onların doğmalarının arasında, biri-birlərindən olacaq o gizli məqamlarda həqiqətən də sonu bax belə kriminal bitir. Vallahi mən deyirdim də, İkramla bu İlyas ilə biri çıxıb belə ikisini birdən öldürsəydi, cəmaatın canı qurtarardı. Bəlkə. Amma onda da kino maraqsız. Maraqsız olacaq. Serial maraqsız olacaq. Bəs bunu kimi həyəcanlandıracaq sonra? Yeri gəlmişkən, unutdum dünən Gəraya deyim. Məndən sosial şəbəkədə bir xanım yazmışdı ki, bu serial nə vaxta qədər, ümumiyyətlə serial nə vaxta qədər davam edəcək? Mənə sual verdilər. Mən də yazdım ki, valla mən bilmirəm, mən senarist deyiləm. Siz niyə veriliş aparırsınız? Dedim, mən də elə bir seriyaya baxıb verilişi aparıram da. Deyirəm, mən gedişatı bilmirəm axı. Mən sizə deyim də, 3-cü sezon olacaq, narahat olmaq. 3-cü mövsüm də var. Bəli. Yeni, yəni aktyorlar çıxacaq üzə. Yəqin ki, personajlar olacaq. Biri də Vahid müəllim olar, inşallah. Canımız qutarar. İnşallah. Bu verilişdə biraz rahatlıq olar bizdə bir. Özünüzü hansı rolda görürsünüz Vahid müəllim? Bax, bu serialda hansı obraz İkramın atası. Mən Yox, elə güclü qadın belə Buyurun, yoldaş ola bilməz. Bircə dəqiqə. Aha. Ağsaqqal o rol girəcək. Orada mənə belə gəlir ki, Amma zəif mənim kişinin rolum hələ nəbat olur. ortaya gəlməyibdi. Yəni, sonda bu başı pozduq insanları birləşdirən bir ağsaqqal kişi. Mütləq də, yəni müsbət obraz olmalı. Ya başa düşdüm, qonşudan Səhərimə bunların içərisində kimin qohumudur, Mahmudun əmisidir, Mahmudun dədəsidir. Kim də kim? Şeydə advokatın xalası oğlu. Mətanət xanım, o bir ara bir Türk dizisi var idi, Kaybolan Yıllar.
arxada Çox dayanan, da, hə, bəli. hə. Bu həmin adamdır. Yəni dayanıb oradan idarə edir. Bunu belə edin, onu belə edin. Vahid müəllim, indi serialı Və orada da reklama çıxacaq o birazdan. qablar, saxsı qabları düzəldə, Yəni hər düzəldə. bir aktyorun içində bir rol var ki, deyirsən ki, mən İkram Gəlil bunu ondan hər zaman oynayardım, bunu məsləhətləşir, hansı obrazı dərdləşir. oynamaq Çox istəyərdiniz? qəşəng bir Həyatda ümumi Ümumi teatrda, Teatrda tamaşada, tutayım sənə. hansı rolü istəyərdiniz mən oynamaq? teatra gələndə oynamaq istəyirdim. 7 oğul istərəcə Cəlal. Cəlalı mı? Bəli. Aha, filmdə. Yox. Elə tamaşada da boyun, Tamaşada, tamaşada. bəli. Aha, Allah Cəlalı. Yusuf müəllimi rəhmət eləsin. Bir gün bir kusok oynadık səhnədə. Yusuf müəllim zaldan baxırdı. Yusuf Əliyev. Yusuf, bəli, çox böyük stan aktyor idi. Aha. Çağırdı məni səhnə qabağına, dedi, başa düşmədim. Dedim, nəyi? Dedi, valla sən niyə Cəlalı oynamırsan? Dedim ki, Yusuf müəllim, mən verməyiblər oynamıram. Orada heç bir rolda değildi. Yox, orada komsomollardan birini oynuyordu. Hə, aha. Gör nə dedi? And olsun Allah'ıma. Artırmadan deyirəm. Dedi səni demirəm. Götür rolü köçürt. Özüm səninlə məşq eləyəcəyəm. Mən səninlə oynamaq istəyirəm. Atamın qəbri üçün Yusuf Əliyevin dediyin deyil. Gəray bəy mi oynayacaktı? O Gəray bəy oynuyordu. Orada. Bəli. Tamaşada. Bax onda yaxşı yoldaş aktyorlar eləmişlər, həllələmişlər. İndi elə yoxdur da elə senaristlər. Söhbət ondan gedir. Yox. Takım müəllim düz deyir. Həmişə olub. Bax, indi bilirsiniz necədir? Mən çox üzr istəyirəm. Sosial şəbəkə var indi. İndi hamı öz fikrini çox açıq şəkildə bildirir ki, falan rejissor mənə belə elədi, falan belə oldu. Aktyor yoldaşım falan kəs mənə belə dedi. O vaxt ki intriqalar indikindən 10 dəfə artıq olur. Açmaq olmur. Ürək istədir ki, açasan, təkəsən. Çox böyük intriqalar olur teatrda. Neysə, elə şeyə fikir vermir. Sonradan Kvazimodan oynamaq. Paris Rotterdam keçədir. Bu saxsı qabları belə əlində belə düzəldən bir Dulusçuluq kişidir. sənətinə. İkram da gəlib məsləhət alır ki, axsaqqal. Mən də oradan tural vurmalıyam, yoxsa vurmayayım. Bu da bir məsləhət belə baxır. Bilirsiniz nə var? Bir dəqiqə. Çox qəşəng olar. Kvazimodanı Vahid müəllim kimi heç kim oynaya bilməz. Tam sizlikdir. Başa düşdün məni Kvazimoda. Mən də Esmeralda olardım. Etmim. Reklam da olardı. Baxaq. Özüm dondum qaldım. Bilmədim ki, necə ifadə edim bu bölüm. Nə bağ vaxtıdır, cəmaat qırılır orada. Yenə o bağı. Cəmaatın ayağından vurulur, yenə o bağı. Bir bağban rolu verin heç olmasa. Yaxşı bağ olsun. Fərqi yox. Yenə yığışaraq siz o bağa gələydiniz. Biz də muradımız tək fələkdən kəmal idik, sizə qonşu olurduq. Mikail Müşfiqin Allah rəhmət eləsin. Allah qəni qəndə. Mənə mi həsr etdiniz yenə o bağı? Qurban adına. Payız gecəsi nəğmə çələngi. Yermiş deyil. Buyur anam, buyur. Bəli, biz xəyanətdən sonranı müzakirə edirik. Arada belə şeylər edirik ki, mən deyirəm, həyəcan keçirirəm, çox gərginlik keçirirəm. Bizim işçilərimizdən bir nəfərin həyat yoldaşı, adını çəkmirəm, verilişə baxır, hər gün deyir. Düzdür ki, heç seriala baxmır, elə deyir ki, serial bitdi, xəyanətdən sonra başlayanda mənə çağırın. Deməli, seyirlər bizi gözləyir. Və nəyə fikir verir ki, Mətanət niyə deyir, əlini belə eləyir? O da deyir, yəqin üşüyür. Xeyr, üşümürəm. Burada nəyə üşüyüm o qədər projektorlar? Mən həyəcan keçirirəm. Ümumiyyətlə, bax belə. Mətanət xanım, həqiqətən o bizim balaca cahanamız deyir ki, Mətanət həyəcan keçirdir, kim söyləyəcək? Bax, baxın, görün ha. 4 yaşında uşaq artıq sizi necə korreksiya edir. Deyir ki, baxın, Mətiko baxın, yenə həyəcanlıdır, nəsə olacaq, kim Mən söyləyəcək? özümdən asılı deyil, mən özümdən bir ixtiyar eləyirəm onu belə və mən dedim ki, mən üşümürəm, burada üşüməli nə var ki, havada maşallah da günü-gündən isinir, amma ki, Artıq yazın ən gözəl. həqiqətən də o belə şeyi mən həyəcandan Baxın, görün, edirəm. soğuk proses var.
Soyuqlama prosesi. Belə. Əlinizə xeyriyyə uzadın, heç olmasa onu deyin. Çox qəribədir ki, Aynur xatırlayırsınızsa Cəvahir xanım gilə gələndə öz şərtlərini dedi ki, mən bir şərtlə evlənirəm ki, İlyas başqa evdə qalacaq. Yəni nə o məni görəcək, nə mən onu görəcəm və gəlib evdə də ailəsinə deyəndə ki, bəli, mən razıyam, amma şərtini ailə üzvləri ilə bölüşmədi. Amma necə yəni, nə danışırsan? Ay qız, sən başın xarab olub, Turalın onu İlyası vurmağı, əvvəlcədən Aynur şərtini desəydi, bütün bunlar baş verəcəkdimi? Məncə yox. Deməli, bir günah da yıxdıq Aynurun üstünə. O deyə bilərdi ailəsinə ki, ay ana, ay ata, ay dayı, ay Tural, ay qohum, ay qonşu. Mənim şərtim var, siz mənə görə narahat olmayın. Bir neçə aydan sonra boşanıb gələcəm. Amma o bildirmədi, əksinə daha çox coşdurdu, bəli. Məncə deyə bilərdi. O verdiyi qərarla daha çox coşdurdu. Hələ özünün uşaqlığından çıxmayıb deyə. Uşaq kimdir? Aynur'u deyirəm də. İki qızdır, nə uşaq? Neçə qızdır, o qızı Bəzən inanırsınız ki, bir 40 yaşında insanın da atdığı addımda bir uşaqlıq görülür. Bəli, yəni nə olsa da deyirsən ki, uşaqdır. Sizə bir şey deyim, üzr istəyirəm. Buyurun, Bəzən biz qıraqdan məntiqimizlə senaristi də qınayırıq, misal üçün. Və yaxud da ki, hansısa bir orada obraz. Niyə bu bunu belə eləsə daha yaxşı. Bəzən belə şeylər olur. Amma sonra görəndə ki, o müəyyən məsələlər ki, keçir üstündə, senarist onsuz da biz düşündüyümüzü düşünüb ha. Yəqin ki, belə olması bəlkə daha yaxşı. Tutaq ki, mən sizə adi bir epizod deyəcəm. Bir dənə o sizə demişdim, bir serial o təzə başladı. O Halit Erginsi nədir, onun bir filmi var orada. İşçisinə deyir ki, bugün sən bir həyat dərsi aldın, tavır göstərməlisən. Yəni, bu doğrudan önəmlidir. İnsan çox yumşaq olanda, elə hər kəs onu bir qapaz vuranda, o şəxsiyyətini itirir onda adam. Gərək hər kəsə, belə deyək, özünün şəxsiyyət olmağını göstərəsən ki, mən sənə bunu bir dəfə güzəşdirədim, 2 dəfə eləməyəcəm. Yəni, bunu bilməlidir insanlar da. Ona görə o serialda necə xoşum gəldi. Sonra da mən o denk gələndə, üst-üstə düşəndə baxdım. Orada bir dənə element var. Deməli, kənddə biraz onlara görə, kəndlərə görə bu pullu adam sayılır da. İndi bir neçə sahəsi var, əkin sahəsi falan. Orada qızla evlənir, sən demə, bu özü öləcək, xəstədir. Amma qızı gedir, kişinin də bir 50 neçə yaşı var, qızın da misal üçün 20 yaşı heç yoxdur da. Hamı onu qınıyır da, evdəkilər, qızda bazılar ki, buna bax, əzizəm, filan yaşı var, buna əmlə. Qızı alır elə bir ki, qoyur evdə, deyir, mən... Amma toxunmur. Hə, toxum deyir ki, mən sən istəmirsən, bu qapıdan heç vaxt girməyəcəm. Və hər dəfə sən bu gedir həkiminə, sonra da bunun bacısı güdür ki, bu harısı bir qadınla görüşür. Sən o qadın da həkim imiş, bunu sağaltmaq üçün da. Elə bir ki, o başqa bir ev var orada. Sonra həkim o dərdin, indi sona qədər bu kişi yalvarır, həmin o aldığı qızın bacısına da deyirək ki, bilməsin ki, mən xəstəyəm, mən öləcəm də bu şeyə görə. Mən istəyirəm ki, deyir, maraqlanmışam kənddə, bir dənə bu qız yaxşı qızdır ki, mənim qızıma baxacaq. Bunun da Kalaskada şikəst qızı var, avədə. Hə, ki, bəs ona o baxacaq. İndi mən də deyirəm, hamı deyir ki, qardaş, bu niyə demir də? Dinən qızın da ürəyi, qız elə bir ki, əri hər axşam gedir də, bildiniz? Amma bu müalicəyə gedir, bu ölüm ayağındadır. İndi o dəqiqə fikirləşdim ki, bu da senaristin bir fantaziyasıdır. Məntiqimiz deyir ki, desə daha yaxşıdır. Amma onun düşündüyü bir fərqlidir. Biz tamaşaçağı tələsirik hər şeyə. O bir fərqli frakusdan baxır da. Aynurla Zaur rastlaşır və danışır. Danışsın da. Baxaq. Aynur. Aynur, sən niyə mənim təklifimdən razılaşmadın? Gəlmirsən məni günahlandırmağa. Yox, təbii ki. Danışmayaq da. Danışmayaq. Sən niyə qulaq asmadın mənə? Bax, görürsən, indi hər şey daha da pis oldu. Sən axı onunla bir evdə necə yaşayacaqdın? Zaur, bilmədiyin şeylər var da. Nələr? Mən düşünmüşdüm. Danışmışdım da. Sizə amma heç nə deməmişdim. İlyasın anası ilə danışmışdım. Gedib orada qalacaqdım, amma İlyas olmayacaqdı o evdə. Necə yəni? Hə də hə. Bir müddət yaşayacaqdım, sonra da qayıdıb gələcəkdim bura. Nə?
Yəni görürsən ki, Zaur da orada deyir ki, bunu əvvəlcədən deyərdin, biz də bilərdik. Yəni əvvəldən deməsi mənə elə gəlir də, indi bu ailənin içində olan adamlardır. Məncə hamı sakitləşərdi, bu ilə razılaşardı və bu dərəcəyə də gəlib çıxmazdı. Mən belə fikirləşirəm. Məntiqlə yenirəm. Bax biz haqlıyıq, həqiqətən baxan hamısı elə deyir. Amma bu filmlərin də elə maraqlı olması üçün bunlar məntiqi nəzərə almırlar. Həmişə sürprizlərlə. Güya ki, bu qızın düşüncəsi belədir də buna görə. Necə o bir serialda o kişinin düşüncəsi elədir ki, heç kəs bilməsin, da belə. Heç kəs yox, beynində özü üçün qurur da. Ay sağ ol. Söhbət beynində qurmuşam da, işə dedi və belə. Amma bir şey fikirləşmir ki, sonrası necə olacaq? Mən gərək o şeyi... Hər kəsin öz doğrusu var da, belə deyə. Və filmi də maraqlı eləmək üçün təbii ki, müəyyən şeylər Təbii. Əgər o onda atsaydı bunlara, onda gərək film tutarıydı. Yəni o çıxanını düşmənçilik yaranmıyor. Filmdə biraz mehribansılıq olan kimi çox adam deyir, maraqlıdır. Bəzən elə olur ki, biz seriallara baxırıq. Elə türk seriallarını götürək də, o vaxt kimdir, baxırdıq, nə bilim, Aşkı Məmnun, Fatma Gülün Suçu, ondan bu tərəfə mən də az çox baxıram, vaxtım da yoxdur, heç indi bilmirəm nə seriallar gedir. Amma həmişə deyirik ki, görürsən bunun sonu necə olacaq? Bunun sonu necə olacaq? Bunun sonu necə olacaq bu filmin, bu serialında? Sonda nə olacaq? Mən şəxsən məntiqlə işlə deyəmərəm, çünki məntiqə uyğun işlə olmayacaq. Senaristlər məntiqə uyğun işlə yazmırlar ki. Məsələ budur, sürpriz. Sonda da bir tamaşaçı kimi nə gözləyirsiniz? Aşkı Məmnuya baxanda, gedişatda mən deyirdim ki, bunun axırı zibil olacaq. Çünki bir evin içində qadın öz həyat yoldaşına xəyanət edir, evin içində. Və orada aləm dəyər bir-birinə, yəni həyat yoldaşı yaxşı cavan bir oğlanı sevir, aləm dəyər bir-birinə. Bunu gözləyirdik. Mənə belə gəlir ki, mən məntiqlə yanaşmaq istəyirəm sənin dediyin fikrə. Məsələ burasındadır ki, əgər bir evin içində artıq xəyanət varsa valideyn tərəfdən, o gələcək ölümə məhkumdur. Yaşarı mı vurğuladınız yenə? Orada Yaşar da var, orada o biri ata da var. Bəli, bunlar hamısı... Mən deyim də, sezonda kimsə öləcək, yəni elə görəcək. Kim deyil? Üçüncü sezona hamı belə... Yox, bir dəqiqə, kim öləcək? Gəlin indi dəqiqə. Bax, bunu müzakirə eləyək. Kim öləcək? Kim öləcək? Turalı göstərsək, Tural ölür, heç kim inanmayacaq. Çünki Tural 3 dəfə ölüb, dirilib də. Yəni, bunda problem yoxdur. Ona görə Turalı heç məsləhət də görmürəm. Mən bilirsiniz nə fikirləşdim? Sakitdiyinə görə hər şey... Bu dəqiqə, qoy mən deyim. Axırda bilirsiniz necə olacaq? Mələ ilə Tural evlənəcək orada. Nəsə yenə baş verəcək, Turalı güllələyəcəklər. Bir də göstərəcəklər ki, Mələk artıq uşaqla gəlir, Turalın qəbri üstə gül qoyur. Mən belə görürüm. Bu standart senari oldu. Standart deyil, elə belə də olacaq. Amma mənə elə gəlir ki, o sakitliklə, bax biz Almazda bir xəstəlik görürük. Məncə Tural öləcək axırda, mən belə fikirləşirəm. Ona film bitəcək. Amma bir şey deyim də. Bir məntiq var da, bir kökü olmayan ağacın şeyi onu qolunu da mən yazıram, Tural öləcək. İndi bilmirəm də neçə il gedəcək, amma Tural öləcək sonunda. Lap axırda. Bəlkə Qatır Məmməd o günləri görmədi. O deyir 15 gündən sonra Sovet hakimiyyəti. Bilirsiniz, siz nə deyirsiniz? Sonda nə olacaq? Hərəmizin bir versiyası. Məsələn, o sakitliklə hər şey ürəyinə çəkən, salan bir insan bəzən görürsən ki, həqiqətən də bir xəstə insana bir şey olmur. Çünki emosiyalarına görə o xəstəliyə qalib gəlir. Sonu yaxşı Mənə elə gəlir, Pərvanə öləcək. Tapdım, Amma mənə elə gəlir Pərvanə. Almaz öləcək. Yox, mən bircə şey... O aktrisa buradan çıxartmaq olmaz. Yox, ölsə də o maraqlı deyil. Ölməyi bilir. Hamı bilir ki, o xəstədir. Yəni, onun ölməyi o deyil. Yox, bircə dəqiqə. Bu da var axı. Almaz ölə bilər. Hə, xəstədir. Amma biz belə... Amma mənə belə gəlir. Mənə belə gəlir ki... Gəldi də, gəlsin də deyil. Bircə dəqiqə deyim də, Tural'la qız evlənəcək və bir dənə oğlan uşaq olmalıdır, yeni nəsil. Qadana belə, onu dəhşət... Bağlı ilə, qutardı film. Həyəcanlı versə də öyle, bizə həyəcanlı bir şey danışır. Və salam, bitirdik.